Pratik Python kursumuza hoş geldiniz. Bugün neden danışırıq? Gəlin ilk öncə PyCharm-ı açaq və bugünün mövzu başlıqlarına baxaq. Bugün belə bir maraqlı planımız var. Gün ərzində biz sizinlə ilk öncə şərhlərdən danışırıq. Şərhlərdən sonra dəyişənlərə baxırıq. Dəyişənlərdən sonra data tiplərini nəzərdən keçiririk. Ondan sonra data tipinin oxunması və dəyişdirilməsini öyrənməyə çalışırıq. Ondan sonra datanın konsoldan qəbulunu öyrənirik. Və nəticələrin ixrac olunması, yəni o print dediyiniz əməliyyat və onun müxtəlif formalarına baxırıq bugün ərzində. Bundan sonra bəzi vacib terminlərimiz var. Onlara da bugün baxırıq, tanış oluruq. İlk öncə indentation nədir? Çox işidəcəksiniz, bu terminlə tanış olmalıyıq. Concatenation nədir? Bunu da öyrənməliyik. Funksiya nədir? Metod nədir? Və ən əsası, funksiya ilə metodun fərqi nədir? Burada bir dənə metodu artıq yazmışam. Bunu siləyik. Və bu şəkildə. Bugünkü dərsimizə başlaya bilərik. İlk öncə belə bir şey eləyək. Bu bizim plan faylımız olsun. Burada digər fayl yaradaq. Bir dənə yeni faylımızı yaradaq. Yenə də Python fayl olsun və faylımızın adını qoyaq Playground. Niyə Playground? Çünki biz burada həqiqətən də oyun oynayacaq. Yəni nə lazımsız şey var bunun içərisində yazacaq və sonra onların hamısını lazım olan əsas faylın içərisinə yerləşdirəcəyik. İlk öncə nədən danışmalıyıq? Şərhlərdən. Gəlin başlayaq şərhlərdən danışaq. Şərh nədir? Təsəvvür edin ki, A bərabərdir 2. Düzdürmü? Misal üçün, B bərabərdir 4 ya da 3. Belə yazmışsınız. İndi istəyirsiniz ki, burada müəyyən bir qeydlər eləyənsiniz, amma bu qeydlər proqrama düşməsin. Misal üçün, burada əgər yazsam ki, misal üçün, A-ya 1 verdim. Bu zaman proqram avtomatik olaraq error verməlidir. Run eləyək və səhv çıxır. Deyir ki, burdan sonrasını deyir, başa düşmədim deyir. Syntax error. Bunu olmasın deyə, yəni bu baş verməsin deyə, biz şərt dediyimiz bir şeylərdən istifadə edirik kodlaşdırmada. Bunun qarşısında bir dənə DLS işarəsi atsaq əgər, bu şəkildə, məndə dil, ingilis dil deyil, DLS işarəsi atsaq bu şəkildə, bu zaman kodumuz səhv verməyəcək. Baxın, run və hər şey qaydasındadır. Yəni, sizə lazım olan əlavə cümlələri proqrama daxil etmək, lakin onların proqram tərəfindən oxunmamasını təmin etmək üçün şərhlərdən istifadə edirik. Şərhlər bir sətirli və çox sətirli ola bilir. Gəlin, indi baxaq. Misal üçün, bir sətirli şərh üçün DS işarəsindən istifadə edirik. Yazaq ki, bir sətirli şərh. Bu bizim bir sətirli şərhimizdir. Yəni, düşdüyünüz zaman ikinci sətir artıq koddur. Yəni, ikinci sətirə şərh yaza bilmirsiniz. Amma çox sətirli şərh istəyirsinizsə, bu zaman 3 dənə dırnaq qoyursunuz. 3 dənə dırnaq avtomatik açılır və sonra düşürsünüz aşağı. Bu 3 dənə dırnağın arasında yaza bilərsiniz ki, çox, indi Azərbaycanca deyil deyə, çox sətirli yazaq ki, şərh. Bu şəkildə. İstəsəniz, bunları da ayırə bilərsiniz. Yəni, çox sətirli olduğu üçün bunların hamısını götürür. Və bütün bunların heç biri proqrama xəta vermir, çünki hamısı şərhdir və Python bilir ki, misal üçün, birinci sətri oxumaq lazım deyil, bu şərhdir. Və ya üçüncü sətirdən səkizinci sətirə qədər bunları oxumaq lazım deyil, bunlar da şərhlərdir. Və beləcə biz şərhləri artıq öyrənmiş olduq. Gəlin bunları götürək, Ctrl-C və bunları götürək əsas faylımızın, yəni plan faylımızın içərisində şərhlərin yanına yerləşdirək. Amma plan faylımız qarışmasın deyə, mən bir dənə də yeni fayl yaratmaq istəyirəm. Deməli, New və buradan da bir dənə də Python faylımızı yaradaq. Yaradaq ki, Workspace. Deməli, Workspace. Workspace yaratdıq və bunu burada yerləşdirdik bura. Deməli, bu nəyimiz oldu bizim? Şərhlərimiz oldu. Ona görə də əvvəlcə bunu gətirək, Ctrl-C. Bunu gətirək burada Workspace-in içərisində yerləşdirək və şərhlər olan hissiyə də bayaq istifadə etdiyimiz Playground-ın içərisindəki bu hissəni gətirək qoyaq şərhlərin aşağı hissəsinə. Burada bir dənə əlavə bir şeylər oldu. Deməli, bu bizə lazım deyil əslində. Bunu aşağı da qatıb qoya bilərik. Belə bir şey olanda nə eləmək lazımdır? Deməli, belə bir şey olanda sadəcə bunu tutursunuz, gətirirsiniz, bu panelin üstünə qoyursunuz və bu artıq gəlir, oturur orada. İndi biz nə eləməli idik? Biz burada Playground hissəsindəki kodlarımızı, hansı ki bu kodlarıydı, bunları buradan götürürük və gətiririk şərhlər hissəsində bura yerləşdiririk. Yəni bildik ki, artıq biz şərhləri öyrəndik. İndi isə gəlin dəyişənlərdən danışaq. Yenə Playground-a gələk. Dəyişənlər nə deməkdir? Təsəvvür edin ki, A bərabərdir 2. Sonra deyirəm ki, yox, yox, A bərabərdir, tutaq ki, 4. Sonra deyirəm ki, ay, üzr istəyirəm, A bərabərdir 6. İndi gəlin görək, A-nın qiyməti hansı olacaq? Misal üçün, deyirək ki, print A. A-nı çap et. Sizcə A-nın qiyməti hansı olar? Ayda məsələdir ki, bu Python-un interpretatoru birinci sətirdə A-ya 2 qiymətini verir, düşür aşağı, sonraki sətirdə A-ya 4 verir və ondan aşağıda da A-ya 6 verir. Deməli, A-nın son qiyməti artıq üçüncü sətirdəki qiymətdir, yəni 6-dır. Print eləyirəm və görürəm ki, A-nın qiyməti 6-dır.
Deməli, burada anın, adının heç bir əhəmiyyəti yox imiş. Və deməli, biz aya nə deyirik? Dəyişən deyirik. Ona görə dəyişən deyirik ki, anın heç bir qiyməti yoxdur. Yəni, aya qiyməti mən verirəm və a hər zaman o qiyməti alır və mən dəyişdirmək istəyəndə də onu dəyişdirir. Ona görə də bizdə burada a nədir? Dəyişəndir. Bir sətirli şərh yaza bilərik. Yaza bilərik ki, a dəyişəndir. Belə. A burada dəyişəndirsə onda biz anın ən son qiymətini hər zaman çap edirik. Bunu bildik. Dəyişənlərin adları məsələsinə gəlin, deməli, aydınlaşdıraq. Dəyişənlərə istədiyiniz kimi ad verə bilərsiniz, amma 3 dənə təməl qayda var ki, bunlara olmazlar deyirik. Misal üçün, dəyişən adı üçün olmazlar. Gəlin bunlara baxaq. Dəyişən adı üçün nə olmazlar var? Dəyişən adında belə bir şey yaza bilməzsiniz. Misal üçün, iki alanlar bərabərdir. Misal üçün, Tofiq. Tofiq. Bunu yaza bilməzsiniz. Niyə? Çünki rəqəmlə başlayan dəyişən adı ola bilməz. Bu olmazlardandır. Burada bir dənə şərh açaq. Bunların hamısını olmazların içinə yığarıq sonra. Bu bizim oldu neyimiz? Olmazlarımızın birincisi. Bunu eləmək olmaz. Ctrl V. Bundan sonra nə yazmaq olmaz? Misal üçün bizim uşaqlar yaza bilməzsiniz. Bizim boşluq qoyub uşaqlar yaza bilməzsiniz. Bizim uşaqlar bərabərdir. Misal üçün Elnur. Yazaq Elnur. İndi bunları niyə dırnaqda yazdığımı birazdan izah edəcəm. Bunu da yaza bilməzsiniz. Niyə yaza bilməzsiniz? Çünki yazdığınız zaman xəta alacaqsınız. Aydın məsəl ki, bizim uşaqlar boşluq işarəsi ilə belə deyək də dəyişən adlandırmaq olmaz. Bunu etmək olmaz. Ctrl X bunu da götürdük və bura gətirdik, qoyduq. Bu da belə getdi. Bundan sonra növbəti məsələmiz bizim odur ki, yəni bir dəyişən adı da var ki, siz ondan istifadə edə bilmirsiniz. Yəni tre. Arada tre qoya bilmirsiniz. Misal üçün, oradan buradan adında bir dəyişən yaratmaq istəsəniz, oradan buradan bərabərdir, misal üçün, 2. Bu olmayacaq. Çünki Python deyir ki, belə də dəyişəni mən qəbul eləmirəm. Yəni, bu 3 dənəsini etməyin. Ctrl X, Ctrl V. Bu 3 dənəsini etməyin. Qalan istənildiyiniz formada dəyişən adı yarada bilərsiniz. Dəyişən adı yaratmaq üçün əsasən 2 forma məsləhət görülür. Yəni, oxunaqlıq baxımından. Birincisi, camel case dediyimiz. Deməli, camel... istəyirəm. Deməli, camel case dediyimiz belə dəyişən adlar. Yəni, kiçik hərflərlə belə başlayır, böyük hərflərlə başlayır, kiçik hərflərlə davam edir. Camel case dediyimiz dəyişən adı. Camel case bərabərdir, misal üçün, 2. Bu birincisidir, buna icazə verilir. Və bir dənə də snake case var. Deməli, snake case. Snake case halında isə altdan xəttlərdən istifadə edirsiniz. Bu da ola bilir. Amma təbii ki, bu seçim sizindir. Yəni, istəyirsinizsə, camel case-dən snake case-i bir yerdə də istifadə edə bilərsiniz. Yəni, bu sizin seçiminizdir. Amma əsasən proqramlaşdırmada dəyişənləri bu iki formada vermək, belə deyək də, yazılmamış bir qanun kimi qəbul olunur. Yəni, camel case deyəndə boşluq qoymuşsunuz, amma hər bir sözü böyük hərfi ilə ayırırsınız baş hərfi ilə. Snake case dediyiniz zaman isə hamısını kiçik yazırsınız, amma arada altdan xətt qoyaraq yaza-yaza gedirsiniz. Təbii ki, bunları qarışdırmaq da olur. Yəni, camel case-dən snake case-də özünüz istədiyiniz kimi qarışdıra bilirsiniz. Yəni, bu dəyişən adlarından istədiyiniz kimi istifadə edə bilərsiniz. Nəyi qoymuruq? Dedik, rəqəmlə başlamır, boşluq olmur və aralarında tre olmur. Yəni, bunları edə bilməzsiniz. Bir də burada bir məsələ var. Bu, bərabərlik işarəsi əslində bərabərlik demək deyil. Python-da özünüz bilirsiniz ki, bərabərlik artıq münaqişə saxlayım, normal lazım olacaqlar. Python-da özünüz bilirsiniz ki, bərabərlik başqa cürdür. Misal üçün, biz de, demək istəyirik ki, A bərabərdir B-yə. Bu zaman artıq, misal üçün, 2-yə. Bu zaman artıq bu 2 dənə bərabərlik qoyuruq və budur bərabərlik. Yəni, biz bunları operatorlarda öyrənəcəyik. Lakin burada bu bərabərliyin işi, bərabərlik etmək deyil, bu bərabərliyin işi mənimsətməkdir. Mənimsəmə nə deməkdir? Yəni, bu camel case dediyimiz kimi dəyişəndir, düzdür mü? Bunun özünün heç bir qiyməti yoxdur. Burada bu camel case-ə hansı qiymət mənimsədilir? 2 qiyməti. Və yuxarı baxaq. Burada biz aya əvvəlcə neçə qiyməti mənimsətdik? 2-ni, sonra 4-ü, sonra da 10-a 6-nı mənimsətdik. Deməli, bu bərabərlik işarəsi özündən sonra gələn nə data varsa, bu datanı həmin o dəyişənə mənimsədir. Yəni, aya 2-ni, aya 4-ü və aya 6-nı mənimsədə bilir. Və bu şəkildə biz artıq, belə deyək, dəyişənlərimizdən danışmış olduq. Bunun hamısını götürək, workspace-də yaratdığımız o dəyişənlərin içərisində bunu da yerləşdirək. İndi isə gəlin danışaq data tiplərindən. Data tipi nə olan şeydir? Data tipi dediyimiz zaman ilk öncə bir şeyləri anlamağınızı istəyirəm real həyatdan. Misal üçün, ad bərabərdir. Tutaq ki, Hasan. Misal üçün, Hasan. Ad bərabərdir Hasan. Bu, Həsənin adıdır. İndi fikir verirsinizmə? Mən Həsənin adını mütləq dırnaqlar içərisində yazdım. Çünki Həsənin adı bir sətir tipli dəyişəndir. Biz bunları istifadə edirik STR qısaltması ilə. STR nə deməkdir? STR o deməkdir ki, yəni
str yani string. Yani string. Yani bütün sətirlər, cümlələr, sözlər Python dilində str yani string gedir və bunlar hamısı da dırnaq içərisində yazılır. Yani bu bizim birinci data tipimizdir. İndi Həsənin bir təsəvvür eləyin ki yaşı var, düzdür mü? Məsəl üçün yaş yazdım. Yaş bərabərdir. Həsən üçün tutaq ki 20 deməyə 15 yaşı var Həsənin tutaq ki. İndi fikir verin. 15 tam ədəddir, düzdür mü? 15 tam ədəd olduğu üçün mən buna int yazıram. Int nə deməkdir? Int integer sözündən gəlir. Integer yəni tam ədədləri ifadə edir. Bir də təsəvvür edin ki Həsənin belə deyək də bir işdə işləyir. Uşaq olmağına baxmayın, yəni bacarıqlı uşaqdır. Bir işdə işləyir və Həsənin bir dənə də maaşı var. Maaş yazdıq. Maaş bərabərdir. Tutaq ki, Həsən alır 650 tam 00 maaş alır. Düzdür mü? Burada fikir verirsinizmi? Həsənin maaşı artıq digərlərindən seçilir. Yəni, Həsənin maaşı onluq kəsirdi. Yəni, misal üçün, burada 650 tam 15 də yaza bilərdiniz. Yəni, vergülünə yazdığınız. Biz bunlara Python dilində bu data tiplərinə float'lar deyirik. Deməli, float. Float aydın məsələdir ki, onluq kəsirlərimizdir. Yəni float'ın elə qısaltması da float'dır. Float bunlar da onluq kəsirləri ifadə edir. Bir də təsəvvür edin ki, bu Həsən haqqında hansısa bir declaration'ın düzgün olub olmadığına baxıram. Məsəl üçün yazıram ki, Azərbaycanlı biraz düz yazmadım, üzr sayın. Azərbaycanlı hissəsində məsəl üçün mən true ya da false yaza bilərəm. Yəni true. Yəni burada bu isə artıq yəni Azərbaycanlı olduğuna true dediksə, bir də bunu qısaltmaq istəyirəm çünki burada artıq yer biraz dar olur. Ona görə mən bura yazıram ki türk, məsəl üçün türk. Burada yazdım ki true. Yəni türk olduğuna true yazdıq. Bu isə bizim üçün Python dilində booleandır. Deməli burada yazaq boolean. Bool yazırıq qısa şəkildə. Boolean deyirik. Deməli bura olur nə? Boolean. Booleanlar nəyə lazımdır? Deməli bunların hər biri bizim üçün əhəmiyyətlidir. Çünki real həyatda da belədir. Yəni siz Həsənin yaşı ilə maaşını hər hansı bir belə deyək də riyazi əməliyyatlara sala bilərsiniz. Yəni bu mümkündür. Amma Həsənin adı ilə maaşını hansısa bir riyazi əməliyyata salmaq mümkün deyil. Ya da ki Həsənin türk olmasını onun adı ilə hər hansı bir riyazi toplama, çıxma, vurma, bölmə əməliyyatlarına salmaq mümkün olmur. Yəni bunları nəzərə almaq lazımdır. Məsəl üçün bu kodumuzu çalışdıraq. Burada heç bir xəta yoxdur. Hər şey qaydasındadır. Və bu şəkildə biz data tiplərimizi nəzərdən keçirdik. Yəni ki biz artıq nəyi öyrənmiş olduq? Burada Ctrl X verək. Deməli, biz burada artıq öyrənmiş olduq, biraz aşağı gələk, data tiplərini. Yəni, artıq biz bilirik ki, Python'da əsas istifadə olunan data tipləri hansılardır. Düzdür, başqaları da var. Düzdür, daha çox data tipimiz var, razıyam sizlə. Amma bizə öyrənəcəyimiz məsələlərlə bağlı, bilirsiniz ki, bizim kursun müəyyən bir istiqaməti var. Burada bizə lazım olacaq data tipləri bunlardır. Yəni, digər data tipləri ilə sizi yormaq istəmirəm. Yəni, əsas təməl bu 4 data tipini hər zaman və hər zaman istifadə edəcək. İndi data tipinin oxunması və dəyişdirilməsinə gələk. Yəni qayıdaq playgroundumuza. Təsəvvür eləyək ki, misal üçün A bərabərdir 2 yazmışam və ya da belə eləməyək. Bir dənə вообще belə bir şey eləyək. Deməli bir dənə bunu qaytaraq bura. Məsəl üçün hamısı yazmışam da, yəni qəbul eləmişəm, bunları yazmışam. Məsəl üçün mən desəm ki print, yəni çap elə. Baxın type misal üçün adın tipini çap elə və eyni şəkildə bunu kopyalasam Ctrl-C və aşağı düşsəm yapışdırsam və 4 dənə yapışdırsam adı yapışdırdım, ondan sonra ad qalsın, adı dəyməyək, adı yapışdırdıq, ondan sonra adı sildik, burada yazdıq yaşı, əvvəlcə yaşı yazaq, yaş, sonra buradan gəldik yazdıq maaşı, maaş, ondan sonra da buradan gəldik yazdıq deməli türk olub olmaması. İndi fikir verin, mən bunların hamısının tipini oxumağa çalışıram və buna görə də type əmrindən istifadə edirəm. Run vurdum və bunların hamısının tiplərini mənə verdi. Yazır ki, class string, doğrudan da birincisində mən də string yazmışam. İkincisində class integer, mən də integer yazmışam. İkincisində float yazır, yəni tam ədəd olduğunu göstərir, mən də elə yazdım. Və dördüncisində yazır ki, boolean, yəni o da tamamilə doğru çıxır. Burada deməli bizim anladığımız nədir? Biz data tipini oxumaq üçün type A-dan, type-dan istifadə edirik. Yəni type açar sözünün funksiyasından belə deyək istifadə edirik və bu funksiya bizə bu işi görür. Bu arada funksiya nədir, metod nədir, bu haqda da birazdan danışacaq. Bunları Ctrl-X buradan götürək və bunları gətirək workspace-imizin içərisində data tipinin oxunması hissəsinə əlavə eləyək. Enter. İndi burada data tipini oxuduq. Gözəl, əla. Bəs yaxşı, data tipinin dəyişdirilməsi nədir?
Ctrl Z vurak, bu kalsın yerinde. Bakın bizde burada adın data tipi string düzdür mü? Misal üçün maaşın data tipi nədir? Misal üçün float'dır. Mən indi maaşın data tipini integer eləmək istəyirəm. Yazıram ki, misal üçün maaş 2 bərabərdir. Deməli int, fikir verin, integer maaş. Bu zaman mən maaşın, belə deyək də, maaş 2 deyilən bir dəyişən daxil edirəm. Yeni bir dəyişəndir, fikir verin, indiyə qədər yox idi. Maaş 2 deyə bir dəyişən daxil edirəm və ona maaşın integer qiymətini mənimsədirəm. Yəni maaş özü kəsirləndi. Mən onu integer olaraq ona mənimsədirəm və sonra da deyirəm ki, misal üçün print, bu print bilirsiniz ki, çap eləmək üçündür. Maaş 2. Yəni gəlin görək nə olur? Yəni ram vuraq burada. Fikir verin. Maaşımızın sonundakı 1/5 burada fikir verirsiniz. Həmin bu 1/5 hissəsi nə ilə getdi? Artıq maaşımız qaldı 650, yəni tam ədəd olaraq qaldı. İndi mən burada nə etdim? Əslində maaş 2 dəyişəni buralarda yox idi. Məsəl üçün bunu həmişə mən belə izah edirəm. Deyirəm ki, əgər siz gətirib bu ifadəni məsəl üçün burada yerləşdirməyə çalışsanız ki, burada mənə maaş 2-ni çap elə, proqram sizə xəta verəcək. Bu da niyə belədir? İndi baxın, xəta aldıq. Niyə? Çünki interpretator buradan oxuya-oxuya gəlir. 1-ci, 2-ci, 3-cü, 4-cü sətirlərin içində maaş 2 deyə bir şey yoxdur. Yəni proqramın qarşısına çıxmayıb. Siz onu bura qoyduğunuz zaman proqram şok olur. Yəni burada maaş görməyib baxın. Yəni deyir bu maaş 2 nədir? Maaş nədir? Yəni anlamır bunlar. Amma siz bunu qaytarıb yerinə qoyanda, yəni axırıncı sətrə qoyanda, hə, bu 12-ci sətirdə oxuyur ki, bəs maaş 2 bərabər imiş maaşın integer qiyməti. Hə, deyir, hə, deməli maaş 2 maaşdır, prosto integer olaraq maaşdır, yəni tam ədəd olaraq maaşdır. Deməli biz hər hansı bir data tipini başqa bir data tipinə çevirmək üçün nədən istifadə edirik? Həmin data tipinin qısaltmasından istifadə edirdik. Deməli burada nə olurmuş? Əgər biz yazsaq ki, A bərabərdir. Məsəl üçün yaşı götürək. Məsəl üçün yaş özü deməli integerdir. Mən yazsam ki, STR məsəl üçün yaş. Artıq yaşı mənə belə deyək də, rəqəm kimi görmür. Onu bir hərf kimi görür. Yəni necə deyirlər, artıq 15 özünün riyazi mənasını itirir və 1-lə 5 olmağa başlayır. Yəni yan-yana durmuş 1 və 5 olmağa başlayır. Belə bir şey. Ondan sonra mən yaza bilərəm ki, A bərabərdir. A bərabərdir yazmayaq, misal üçün B bərabərdir. Bu zamanda misal üçün maaşı bul yaza bilərik. Misal üçün bulyan. Misal nəyi bulyan eləyə bilərik? Misal üçün biraz absurd olacaq, amma misal türkü yox. Misal üçün yaşı gəlin bulyan eləyək. Məsələn, bu da bu şəkildə. Bunları da run elədik və çox gözəl kodumuz işlədi. Deməli, biz burada bugün nə öyrəndik? Yəni, bu hissədə biz nə öyrəndik? Dedik ki, hər hansı bir qısaltmanı bu sözün qarşısına yazanda artıq o olur funksiya və o bir data tipini başqa data tipinə çevirə bilir. Gəlin, indi bu öyrəndiklərimizi qısaldaq. Yəni, bura qədər bunları silək və bunları qısaldaq. Necə qısaldaq? Yazaq ki, deməli, A bərabərdir, misal üçün, yaş özü, misal üçün, integerdir. Biz burada yazaq ki, str, misal üçün, yaş. Bu nə edir? Yaşı, burada da yazaq, yaşı nəyə çevirir? Deməli, str edir. Str-in nə olduğunu artıq bilirsiniz. Misal üçün, burada yazsaq ki, A bərabərdir, misal üçün, float qalıb. Deməli, float, yaş. Bu da nə edir? Yaşı artıq float edir. Buradan da yaza bilərik ki, yaşı float edir. Bu şəkildə yazdıq bunu. Float edir, str edir, boolean edir. Yəni, yaza bilərik. Misal üçün, buradan da yaza bilərik ki, A bərabərdir. Misal üçün, bool. Bu şəkildə. Bool, yaş. Bu da yaşı nə edir? Boolean edir. Yəni, boolean data tipinə çevirir. Yazıq ki, yaşı boolean edir. İndi siz soruşa bilərsiniz ki, bu nəyə lazımdır? Yəni, data tipinin dəyişdirilməsi nədir? Biz buna əvvəla ilk öncə qeyd edək ki, data tipinin dəyişdirilməsi ingilis dilində data casting deyirlər. Data casting. Data casting nə olan şeydir? Data casting bir data tipinin başqa data tipinə çevrilməsidir. Bu data casting çox vacib bir şeydir. Misal üçün, ən vacib tətbiqini inputda görəcəksiniz. Yəni, inputdan gələn bütün qiymətlər STR olaraq gəlir. Yəni, kursordan istifadəçinin yazdığı yaşlar, adlar, rəqəmlər, maaşlar hamısı daxil olunur STR olaraq və siz onları burada emal etdiyiniz zaman onların tipini dəyişdirib istifadə etməlisiniz. Bu zaman data casting sizin üçün çox vacib olur. Yəni, STR ilə gələn dataları tipinə uyğun olaraq müxtəlif formalara çevirə bilərsiniz. Misal üçün, booleanlara, floatlara və ya
Misal üçün integerlere çevir istifadə edə bilərsiniz. Hə, çevirməsəz nə olar? Çevirməsəz bayaq dediyimiz kimi, misal üçün siz Həsənlə onun yaşını toplamaq istəyirsiniz və bu da absurd bir şeydir. Ya da ki siz Həsənin maaşı ilə onun milliyyətini toplamaq istəyirsiniz, bu da absurd bir şeydir. Yəni bu toqquşmaları yaşayacaqsınız və dolayısıyla proqramınızda səhvlər alacaqsınız. Və məsələ buydu. Yəni data tipinin dəyişdirilməsi. Biz buna yazaq ki, deməli data tipinin dəyişilməsi. Bu da oldu bizdə data tipinin dəyişdirilməsi. Yəni bu şəkildə bunları götürək və əsas faylımızın içərisinə Ctrl X deyək və workspace-imizin içərisində dəyişdirilmə bölməsinə də bunu əlavə edək. İndi gəlin əsas məsələyə keçək. Datanın konsoldan qəbulu. Yenə də playgroundumuza gələk. Datanın konsoldan qəbulu nə deməkdir? Təsəvvür edin ki, biz bir dənə yaş hesablayan kalkulyator quraşdırmağa çalışırıq. Yaş hesablayan kalkulyator. Burada yazaq ki, misal üçün təvəllüd. Baxın, təvəllüd. Təvəllüd bərabərdir. Yazırıq ki, input. İndi hələlik belə yazıram. İndi siz niyə belə olacağını birazdan anlayacaqsınız. Yazaq ki, neçənci ildə doğulmuşsunuz? Deməli, doğul ilə yazaq. Doğulmuşsunuz. Bu şəkildə yazdıq. Bir sual da verdik. Burada neçənci ildə doğulmuşsunuz sualını biz konsola çıxaracaq. Baxın, indi görün burada nə olur. Run vurdum. Baxın, burada deyir neçənci ildə doğulmuşsunuz. Ya, belə sual verir də sizə. İndi siz əgər bunu bu şəkildə anlamırsınızsa, buradan belə bir şey də yaza bilərsiniz. Məsəl üçün, doğum ilinizi daxil edin. Ya da ki, doğum iliniz yazıb iki nöqtə qoya bilərsiniz. Bu zaman nə olur? Proqram çöldən data qəbul eləməyə başlayır. Bəli, stop. Proqram çöldən data qəbul eləməyə başlayır. Yəni, mən misal üçün bura doğum ilimi 1992 olaraq daxil etdiyim zaman enter vurdum və artıq nə oldu? Bu 1992 getdi mənimsəndi təvəllüdə. Bunu necə bilə bilərəm? Əgər mən aşağıdan yazsam ki, print, misal üçün təvəllüd, baxın. Yəni, mən həmin təvəllüdə mənimsədiyim qiyməti geriyə çağırmaq istəsəm, misal üçün doğum ilimi 1992 yazıram və enter vururam, 1992 çıxır. Burada nə baş verir? Burada o baş verir ki, birinci sətirdə təvəllüd adında bir dəyişən yaradılır və həmin dəyişənə istifadəçidən gələn qiymət mənimsədilir. Lakin istifadəçiyə də təlimat verilir. Baxın, bu istifadəçiyə gedən təlimatdır. Yəni, doğum ilinizdir. İstifadəçi bilməlidir ki, nə daxil edir. Məsəl üçün, mən bunu burada yazmasam, baxın, bir dənə fikir verin, Ctrl X. Bunu burada yazmasam, yəni məntiqlə bir şey dəyişməyəcək. Bax, bir dənə də ram vuraq. Bax, amma bilmir istifadəçi nəyi yazır bura. Məsəl üçün, mən bilirəm, yazıram ki, 1992 və o çap olunur. Amma istifadəçi bilmir. Ona görə də bu hissədə istifadəçiyə təlimat vermək lazımdır ki, o bilsin ki, nəyi daxil edəcək. Sonra nə olur? İkinci sətirdə isə həmin o təvəllüdü mən çapa çıxardıram. Amma indi gəlin belə edək. Biz o təvəllüdü çapa çıxarmasaq və onunla əməliyyatlar aparmaq istəsək. Desək ki, yaş bərabərdir. 2022 bu hal-hazırda olduğumuz ildə çıxılsın təvəllüd. 2022-dən təvəllüdü çıxsaq aydın məsəl ki, yaş qalar, düzdürmü? Və print yaş. Məsələn, yaşı neynə? Çap elə. İndi bunların hamısını siz kursun sonraki hissələrində öyrənirsiniz. Əsas burada mənə lazım olan bəzi şeylər var. Onları izah etməyə çalışıram. Əgər burada ram vursaq, biz doğum iliniz deyir. Məsəl üçün, yazsam ki, mən buraya yenə də 1992 və enter vursam xəta baş verəcək. Baxın, xəta. Xəta nəylə bağlıdır? Deyir ki, baxın, burada xəta nə oxuyandı bizə deyir ki, deyir ki, type error, yəni ki, tip xətası var deyir. Deyir ki, siz deyir, integer obyektləri, baxın bura, baxın burada deyir, integer və str, yəni string olması ilə bağlı deyir, mənim beynim qarışdı, başa düşmürəm deyir. Sən deyir, mənə string vermirsən və deyirsən ki, onu bir integerdən çıx. Yəni ki, təvəllüdü vermirsən mənə string olaraq. Yəni, belə deyək, Həsənin adını vermirsən və deyirsən ki, Həsənin doğum ilinə adından çıx. Bu niyə belə olur? Biz bayaq dedik ki, konsuldan gələn bütün datalar, yəni konsul bu arada, yenə deyim ki, bu tərəfdir, bura konsuldur. Konsuldan gələn bütün datalar STR olaraq gəlir. Əgər onlar STR olaraq gəlirsə, biz onları mütləq şəkildə çevirməliyik. Yəni, bir başqa data tipinə çevirməliyik. Bu zaman mən bunun qarşısına integer yazıram, mötərizə açıram və bütün bu qalan hər yeri o mötərizənin içinə alıram. Bu zaman nə olur? Yenə konsoldan data götürülür. Fikir verin, bu hissədə konsoldan data götürülür və həmin o data götürüldüyü anda çevrilir nəyə? İntegerə, yəni tam ədədə. Yəni artıq təvəllüdə gələn qiymət integer qiymətdir, yəni STR deyil. Əgər bunu verməsəydim, o orada onu STR olaraq götürərdi. Run dedik proqramımıza, doğum ilinizi daxil edin. Misal üçün, 1992 yazdıq bu şəkildə və mənim yaşımı yazdı 30.
Çok güzel işleyir, programımız hazır. Yani buradan biz ne öğrendik? Buradan birinci öğrendik doğum ilinizi konsoldan məlumatın qəbulunu. Yani bunu öğrendik. Buradan konsoldan məlumat qəbul edirik. Gəlin belə şərhlərlə yazaq daha gözəl olsun deyə. Şey aşağı. Burada yazaq ki konsuldan yaşı qəbul etdik. Yaşı qəbul etdik. Burada konsuldan yaşı qəbul etdik. Ondan sonra işte aşağı. Deməli, siz yaşı qəbul etmək deyə üzr istəyirəm. Yaşı yox, təvəllüdü qəbul etdik. Çünki buradakı yaş deyil axı. Təvəllüddü. Yazaq ki, yazaq ki, doğum ilini qəbul etdik. Edik yox, edək yazaq. Çünki sonra qəbul edəcəyik. Edək. Ondan sonra düşdü aşağı. Burada isə bir dənə də komment ataq. Yazaq ki, yaşı tapmaq üçün, deməli üçün, bu ildən doğum ilini çıxaq. Deməli, doğum ilini deməli, çıxaq. Bu belə. Yaşı tapmaq üçün bu ildən doğum ilini çıxaq və nəhayət yaşı çap edək. Bura baxın. Yaşı, deməli, çap edək. Ayda. Deməli, yası, iki dillə işləyəndə belə olur. Üzr sayın. Edək. Məsələn. Yaşı çap edək. Və bu şəkildə də biz bir kod yıxdıq. Yəni, çox bəsit, sadə bir gözəl kod oldu. İndi burada bir məsələ var. İndi təsəvvür edin ki, mən biraz daha bu kodu geliştirmək istəyirəm. Düşər demiş. Yazmaq istəyirəm ki, misal üçün, neçənci, bayaqki kimi də, yəni, neçənci ildə, deməli, doğulmuşsunuz. Doğulmuşsunuz. Neçənci ildə doğulmuşsunuz? Sual. İndi baxın, burada bir dənə backslash n yazıram. Bura daxil edin. İki nöqtə qoyuram. İndi görün nə olur? Baxın, nə dəyişir? Bir dənə buna baxaq. Run. Baxın, görün nə oldu? Bir dənə bir diqqətlə çıxışa baxın. Neçənci ildə doğulmuşsunuz? Təbii ki, bu hərif səhvidir. Buna fikir verməsəniz də olar. Belə, neçənci ildə doğulmuşsunuz? Burada backslash n-i biraz bu yana çəkəcəm ki, bizə mani olmasın. Və bir dənə də run vuraq bunu düzəldəndən sonra. Stop at run. Deyir ki, neçənci ildə doğulmuşsunuz? Bura daxil edin. İndi nə olur? Baxın, daxil etmək üçün yer bura deyil. Aşağıdır. Mən nə edim? Yəni, iki sətirli bir input yaratdım. Yəni ki, birinci sətirdə təlimatımı verdim, ikinci sətirdə isə inputumu götürdüm. Bunu etmək üçün Python dilində biz istifadə edirik backslash n əmrindən. Yəni bu backslash n-i printdə də görəcəksiniz, yəni təkrar olaraq. Bu backslash n nə edir? Yəni bura qədər olan, baxın bura qədər olan qalır birinci sətirdə. Backslash n-in ardındakı, məsəl üçün belə silə bilərik buranı. Backslash n-in ardındakı düşür ikinci sətirə. Yəni mən burada bayaq sildiyimizsə, bu boşluq idi. İndi o boşluq artıq olmayacaq. İndi baxaq. Ram vuraq buna bir də. Stop and return. Baxın, deyir ki, neçənci ildə doğulmuşsunuz, bura daxil edin. Yəni, yuxarı yox, bura daxil edin. Gördünüzmü? Yəni, bu da artıq çox sətirli inputun götürülməsidir. Yəni ki, belə deyək. Əslində, bu tam olaraq çox sətirli input deyil. Çox sətirli inputu biz öyrənəcəyik sizinlə. Amma bu sadəcə olaraq, yəni, iki sətirdən ibarət təlimatın verilməsidir. Çox maraqlı bir şeydir. Bunu da öyrəndik. İndi bu kodumuzun üzərində bir xırda geliştirmə əməliyyatı daha aparaq. Misal üçün, biz burada quru-quru yaşı verməyək. Da gəlin, belə eləyək. Print yazaq. Yazaq ki, sizin, bir dənə dırnaqlarımızı da qoyaq, çünki çap elədiyimiz stringdir. Sizin, deməli, bir dənə mötəzə açaq, bağlayaq. Buradan boşluq qoyaq. Yaşınız var. Burada nida qoyaq. Buradan da dırnaqdan çölə çıxıb yazaq ki, nöqtə format. Bura nə gəlməlidir? Yaş gəlməlidir, düzdür mü? Yaş. İndi bu kod nə edir? Gəlin, əvvəl çalışdıraq, sonra izah edək. Run dedik və bir də çalışdırdıq. Deyir ki, daxil edin. Daxil edin deyil edək daha. Misal üçün, 1992, enter. Sizin 30 yaşınız var. Görürsünüz mü? Artıq proqram danışmaq öyrənir. Yəni, bu nə üçündür? Bu kod nə üçündür? Buna baxaq. Əvvəlcə bu kod print bilirsiniz ki, yəni çapa çıxaracaq hansısa bir işi. Nəyi çapa çıxarır? Baxın, bu sətri çapa çıxarır. Yəni, buradan bura qədər olanı çapa çıxarır. Amma necə çapa çıxarır? Bunun içində bir dənə boşluq qoyur. Bu boşluğun sayı sizin istədiyiniz qədər ola bilər. Bu boşluğun içində sonradan yaşla doldurur. Baxın, bu yaşın qiyməti hər zaman nədirsə, o yaşın qiymətini buradan alır. Format metodundan istifadə edərək, həmin format metodu, biz bu metodlardan da danışacaq, həmin o yaşın qiymətini götürür, atır bu mötərizlərin içinə, sonra çap edir. Yəni, bu da çox maraqlı bir şeydir. Və bunun nəticəsində kodumuz biraz daha anlaşılan və başa düşülən olur. Misal üçün, 1991 olsa, enter, sizin 31 yaşınız var, deyəcək.
Bu şekilde güzel bir kod yığmış olduq. İndi burada bəzi dəyişikliklər eləyirik. Doğum ilini qəbul edək. Misal üçün deməli backslash n nə üçündür? Bunu da buradan qeyd eləyək. Yazaq ki buradan. Deməli backslash hani bu backslash'imiz? Aha. Backslash n ikinci sətrə düşmək üçündür. Deməli düşmək üçündür. Deməli üçündür. Bunu yazdıq. Ondan sonra buradan da aşağıdan bir qeyd eləyək. Yəni ki buradan da bir dənə şey yazaq. Deməli nöqtə format, nöqtə format belə deyək də data. Bu da belə deyək də bu metod datanı, yəni hansısa o qiyməti datanı verilən boşluğa əlavə edir. Əsələn. Yəni həmin o datanı məsəl üçün bizdə yaşı götürür, həmin o boşluğa, ha boşluq da dediyimiz nədir? Yəni ki kiçik şəkildə göstərək, yəni bura nə edir? Əlavə edir. Məsələn, bununla da biz artıq bu hissəni də bitirmiş olduq. Bunu da götürək və workspace-imizin içərisinə əlavə eləyək. Və düşdü aşağı datanın konsoldan qəbulu. Ha, bu şəkildə belə. Ctrl V. Datanın konsoldan qəbulunu da artıq öyrənmiş olduq. Düşdü aşağı. Yenə getdik. Nəticələrin ixrac olunması. İxrac deyəndə əslində bu ingilis dilində exportdur və bu da Azərbaycan dilinə ixrac kimi gəlir. Biz ona görə buna ixrac deyirik. Nəticələrin ixracından gəlin aşağı. Bayaqdan bir neçə dəfə etmişik, yəni hər halda yazaq. Misal üçün A bərabərdir 2-dirsə və mən print, misal üçün A dediyim zaman bu A-nı nə edir? Xaric eləyir, yəni ixrac eləyir. A-nın qiymətini indi çap edəcək, run. Ha, səhvlik, burada boşluq qoydum. Baxın, belə şeylərə fikir verin. Yəni, lazım olmayan yerdə boşluq qoyanda proqram bunu o dəqiqə xəta kimi qəbul edir. İndi burada nə lazımdır bizə? Baxın, bir şey yadınıza saxlayın. Əgər hansısa bir data tipi çapa çıxırsa, o data tipi olduğu kimi çapa çıxmalıdır. Misal üçün, nə deyirəm? Print, misal üçün 2. Misal üçün, print 2. Print 2 nə deməkdir? Yəni, 2-ni çap et. Baxın, başa düşürsünüzmü? Yəni, 2. Düzdürmü? Print 2 bu aydın məsələdir. İndi bir də yəni yazmaq istəyirəm ki, misal üçün print, misal üçün dırnaq arasında yazıram ki, 2 il sonra. Bu zaman artıq dırnaqları qoymasam, bu xəta verəcək. Baxın, bu düzdür. İndi dırnaqları silsəm, xəta verəcək. Niyə xəta verir? İndi onu da izah edəcəm. Deməli, dırnaqları götürdüm, sildim. Printi təzdən çağırdım, run. Bu zaman xəta. Niyə? Çünki baxın, bu printin içərisində iki müxtəlif data tipi var. Birincisi 2-dir, bu bunu integer kimi görür. Sonra boşluq, il, sonra hamısı bir yerdə də STR-dir. Yəni bu yazıq bilmir ki, bunların hamısını STR olaraq mı çap eləyim, yoxsa integer olaraq mı? Təbii ki, integer eləyə bilmir, çünki hərflər var. Ona görə də nə deyir? Beyni çönür. Ona görə də dırnaq işarəsini birini burada qoyursunuz və birini də burada qoyursunuz. Və beləcə, bu da run olur və gedir. Və 2 il sonra və gözəl. Yəni bu məsələlərə fikir verməyinizi istəyirəm. Ondan sonra printin içərisində də bir neçə sətirli çap apara bilirsiniz. Yəni bunu da qeyd eləyək. Printin içərisində bir neçə sətirli çapı necə aparsınız? Printin içərisində bir neçə sətirli çap üçün print yazırsınız. Yazırsınız ki, misal üçün dırnaq işarələrini qoyursunuz. Yazırsınız ki, salam. Misal üçün buradan düşdünüz. Yenə backslash n. Backslash buradadır. Backslash bu tərəfdə biraz məndə. Klaviyaturada biraz bu yandadır. Backslash n. Misal üçün necəsiniz? Belə bir sual da qoyduq. Salam, necəsiniz? Belə bir sual. İndi burada mən bunların hamısını sildiyim zaman, indi nə olur? İki sətirli bir çap aparmış oluram. Run, dedik. Salam, necəsiniz? Gördünüzmü? Yəni ki, belə deyək də, iki sətirli bir çap oldu. Çap oldu. İndi mən burada backslash n-dən sonra bir dənə də backslash, bir dənə də t qoysam. O zaman görür nə olacaq? Baxın, bir dənə də run edək bunu. Run. Salam, necəsiniz? Baxın, fikir verin, necəsiniz? Biraz keçdi hara? Qabağa. Deməli, burada boşluq qoydu. Deməli, burada nə imiş? Biz indi yeni bir şey öyrəndik. Yəni, bizim öyrəndiyimiz indi backslash, deməli, t-dir. Backslash t. Backslash t. Deməli, tab qoymaq üçündür. Tab qoymaq üçündür. Backslash t-ni qoyduğunuz zaman tab yerləşdirirsiniz. Yəni, boşluq atırsınız. Backslash t-ni qoymayanda bu boşluğu da ata bilmirsiniz. İndi çox sətirli çap. Gəlin indi buna baxaq. Yazaq ki, bir dənə komment ataq buradan. Yazaq ki, çox sətirli çap.
Çox sətirli çap nədir? Məsəl üçün deyirsiniz ki, print. Printin içərisində 3 dənə dırnaq, bir dəqiqə, 3 dənə dırnaq qoyursunuz və sonra düşürsünüz aşağı. Deyirsiniz ki, məsəl üçün, salam, salam, necəsiniz, belə-belə, uşaqlar necədir, məsəl üçün, uşaqlar necədir və s. Yəni, belə-belə yazsız gedir. Və run dedik, yəni run buraq. Run, baxın, salam, necəsiniz, uşaqlar necədir, gördünüz mü? Yəni ki, backslash n-lərdən istifadə etmədən də bunu etmək olur. Yəni, backslash n harada lazımdır, artıq özünüz qərar verin. Amma bir neçə sətir varsa, yəni şeir çap eləyirsinizsə, misal üçün, yəni, bu zaman artıq burada dırnaq işarələrini qoyursunuz və bu dırnaqların arasına çap edəcəyiniz məlumatı yerləşdirirsiniz. Bu olur çox sətirli çapımız. Və məncə, çap haqqında da hər şeyi qeyd elədik və bu çaplar haqqında da biz məlumat vermiş olduq. Bunları da götürək, buna biraz boş qoyaq, anlaşıqlı olsun deyə. Yəni, buranı boş qoyaq, hə. Ctrl-A, Ctrl-X, bunları da götürək workspace-imizin içərisində yerləşdirək. Və nəticələrin ixrac olunması hissəsi də bitdi. İndi isə terminlərdən gəlin danışaq. Terminlər nədir? İlk öncə indentation termini var. Indentation nədir? Indentation izahı, yazaq buradan izah, izahı nədir? Proqram içində qəsdən qoyulmuş boşluqlar. Deməli, sətir başlarında, da yerində yazaq, sətir başlarında qəsdən qoyulan boşluqlar. Biz bunlara indentation deyirik. Concatenation nədir? Concatenation nə olan şeydir? Bunları da danışaq. Deməli, concatenation-da, da yenə izah yazaq, concatenation. Deyək ki, hərflərin toplanması. Qısa şəkildə belə yazaq. Yazaq STR datalarının toplanması. STR datalarının toplanması nədir? Biraz qaranlıq ola bilər. Misal üçün, gəlin belə deyək. Misal üçün, deyirsiniz ki, A bərabərdir, misal üçün, Ali. Misal üçün, B bərabərdir, misal üçün, Hasan. Belə yazdıq. Və C də bərabərdir, misal üçün, Murad. Misal üçün, belə yazdıq. İndi biz yazsaq ki, print, misal üçün, A üstə gələk B, üstə gələk nə? Üstə gələk C. İndi burada nə olmuş olur? Baxın, burada deməli, Əli, Həsən və Muradı məntiqlə toplaya bilməzdiniz, deyilmi? Yəni, bunları toplamaq riyazi olaraq mümkün deyil. Amma Python başa düşür ki, bunları konkatenasiya etmək olar. Baxın, Ali, Həsən, Murad. Gördünüz mü? Hamısı nə nədir? Bir yerə yığdı. Baxın, bu sözün içində Murad da var, fikir verin, Həsən da var və Əli də var. Deməli, buna biz konkatenasiya deyirik. Yəni, bu hərflərin bu şəkildə, stringlərin bu şəkildə dalbada qoşulmasına, yəni bir-birinə birləşdirilməsinə konkatenasiya deyirik. Və bunu bu şəkildə götürək və Ctrl-X deyək və bunu götürək bizim workspace-imizin içərisində konkatenasiyanın altına yazaq bu şəkildə. İndi burada bir şey də deyim, elə yeri gəlmişkən, biz burada bayaq Əli Həsən Murad dedik, düzdür mü? Məsəl üçün, biz burada başqa bir şey də yaza bilərdik. Muradı 3 dəfə eləmək istəyirəmsə, yaza bilərəm ki, 3 vurulsun. Məsəl üçün, 3 vurulsun. 3 dəfə çap eləmək istəyirəmsə, 3 vurulsun, məsəl üçün, A. A-nın qiyməti nədir? Muraddır, düzdür mü? Run eləyirəm. Baxın, indi 3 dəfə Murad, Murad, Murad yazmalıdır. Sorry, A Ali-miş. Mən Murad bilmişəm. A Ali, Ali, Ali yazır 3 dəfə və bu çox gözəl bir əməliyyatdır. Yəni, siz burada, belə deyək də, əslində, nə eləmiş olursunuz? Belə deyək. İnteqeri, yəni 3-ü STR-ə, yəni ki, A-ya vurmuş olursunuz. Amma Python burada error vermir. Baxın, bir çox proqramlaşdırma dilləri burada qışqır-bağır salır ki, yəni mən bu data tipini bu data tipinə vura bilmərəm, bölə bilmərəm. Amma Python belə eləmir. Python deyir ki, hə, deməli, sən demək istəyirsən ki, 3 dənə Əli, bu zamanda çap eləyir Əli, Əli, Əli. Və bilə, gözəl bir şey alınır. Və bunu da götürək hər halda itməsin deyə, bilmirəm indi biz bu workspace-imizin harasına yerləşdirək bunları. Məncə biz bunu ən yaxşısı, deməli, nəticələrin ixrac olunması, konsoldan gələn data, data casting. Məncə bura əlavə eləyək, data tipləri. Məncə bura əlavə eləsək daha gözəl olar. Burada yazaq ki, misal üçün, bura yazaq ki, nəticəsini də yazaq. Yazaq burada DS-lə nəticə. Bunun nəticəsi nə olur? Yadımızdadsə əgər nəticəsi olacaq ki, Ali, Ali, Ali. Nəticəsi Ali, Ali, Ali olur. Belə gözəl.
Və bunu da dedik. Bundan sonra gəlin metod və funksiyanı aydınlaşdırmağa çalışaq. Metod nədir, funksiya nədir? Deyirik ki, funksiya, metod əslində eyni şeylərdir. Yəni, hər hansı bir işi görmək üçün olan kod blokudur. Kod bloku demək buna, əslində, belə deyək də, adlandırmaq da biraz gəlizdir. Onu görə gəlin izahı ilə başlayaq ondan sonra. Misal üçün, biz demişdik ki, A bərabərdir, tutaq ki, 2. Düzdürmə. Mən demişdim ki, B bərabərdir, misal üçün yazsaq ki, STR A və burada bu STR-in bir dənə işi var. Neynəmək? Yəni, A-nı götürüb B-yə çevirmək. Bax, burada, bax, bu təzə yazdığımız, yəni ki, bu STR belə-belə funksiyadır. Deməli, funksiyadır. Bu bizim funksiyamızdır. Funksiyaları iç-içə də istifadə etmək olar. Baxın, bunu da yazaq. Deyirik ki, funksiyaları iç-içə işlədək. İç-içə işlədək necə? Misal üçün deyirəm ki, bir dənə C var. C bərabərdir. A-nın özü şeydə axı, integerdir. Deyirəm ki, misal üçün, lap çördən başlayıram. Deyirəm ki, bool, yəni boolean, misal üçün A, A-nın booleanı. Sonra çıxıram, A-nın booleanını çevirirəm. Misal üçün, str A, str boolean A. Bunu da çıxardıram, lap çöldən çevirirəm, tutaq ki, float A. Baxın, float A. Və indi nə olur? İndi nə olur? Baxın, A-nı əvvəlcə lap içərdə, yəni bu proqramları içərdən çölə oxumaq lazımdır. A-nı içərdə əvvəlcə çevirirəm nəyə? Booleana. Yəni A əvvəl nə idi? İnteger idi. Yəni birinci sətirdə A integer idi. A-nı əvvəlcə çevirirəm booleana. Artıq A booleandır. Sonra dayanmıram. Sonra həmin A-nı boolean olaraq götürüb çevirirəm stringə. Stringə də çevirdim mi? Yenə dayanmıram. Sonra da o stringi götürüb çevirirəm float-a. Yəni sonuçda A-nın son qiyməti float olacaq. V-nin son qiyməti float olacaq. Məsəl üçün, mən yazsam ki, print, bayaq öyrənmişdik, type V, yəni V-nin tipini çap et, metodlarını qoyaq, V-nin tipini çap et, dram vuraq, burada nə deyir? Bizə bir dənə error oldu. Deməli, stringi deyir, float-ı çevirmək olmaz. Value error, hə, biz burada value error aldıq. Yəni, hər istədiyimiz data tipində bir digərinə çevirə bilmirik, burada da müəyyən limitlər var. Ona görə də biz burada error aldıq və bu təbiidir. Yəni, biz indi başqa bir şey eləyə bilərik. Misal üçün, boolean-ı buradan götürə bilərik. Yəni, gəlin, biraz kodumuzu sadələşdirək. Misal üçün, boolean hissəsini götürdük, boolean-ı götürdük. STR-i float-a çevirdik. Amma tərsini eləyək, gəlin. Əvvəlcə bunu float-a çevirək, float. Sonra çöldəkini çevirək nəyə? STR-a. Məsələn, indi görək nə olur? Run. Bəli, vəsə. Artıq hər şey əladır. Yəni, bu əvvəl gəlmişdi integerlə, artıq biz onu götürdüyü integerdən çevirdik float-a, float-dan da çevirdik nəyə? STR-ə belə. İndi burada nə öyrənmiş olduq? Əslən, çox vacib şeylər öyrəndik. Əvvəla funksiyaların iç-içə işlədilməsi çox vacib bir şeydir. Funksiyaları iç-içə işlədə bilmək o deməkdir ki, misal üçün, siz burada printin bütün bu əməliyyatı, baxın, bu gördüyünüz əməliyyatın hamısını Ctrl-X verib, bunun hamısını printin içərisinə də sala bilirsiniz. Yəni, bu kodda işləyər. Burada nədir? İç-içə, yəni bir-birinin içərisində keçmiş 3 dənə funksiyadır. Hətta 4 dənə funksiyadır, belə deyək. Baxın, 4 funksiya haradadır? Birinci funksiya float-dır. Yəni, A-nı float-a çevirmək üçün olan. İkincisi, aldığı float-ı STR-ə keçirən ikincidir. Üçüncüsü, aldığı STR-i type-a keçirən, daha doğrusu onun tipini tapan növbəti funksiya. Və sonuncu funksiya da printdir, aydın məsələ ki, nəticəni emal edir. Və bu şəkildə biz iç-içə bir neçə funksiyanı bir yerdə işlədə bildik. Bunu da götürək. Deməli, qoyaq bura. Ctrl-A, Ctrl-X. Bunu da götürək workspace-imizin içərisinə yerləşdirək. İndi gəlin danışaq metodlardan. Metod nədir? Deyirik ki, metod əslində bu dəqiqə sizin üçün gəlizə ola bilər. Amma kanalda deməli, klaslar haqqında video var. O klaslara baxandan sonra metodları anlayacaqsınız. Amma bu dəqiqə tələsməyin. Deməli, metod nədir? Əslində, metodun tərifini beləndə belə deyirik ki, metod hər hansı deməli, obyekt üçün olan məxsusi funksiyadır. Metod nəymiş? Hər hansı bir obyekt üçün olan məxsusi funksiyaymış. Yəni, nə demək istəyirəm? Misal üçün, biz deyirik ki, A bərabərdir, tutaq ki, Hasan. Düzdürmü? Hasan. A, Həsəndir.
Eğer A sendirse hemen A nokta koyduğum zaman fikir verin A'nın metodları çıkar. Yani bu gördüğünüz sanınız A'nın metodlardı. Şimdi burada bir şey fikir vermenizi istedim. A beraber de sendirse eğer, mesela B beraber de 23'tüsə ve bu zaman ben A nokta koyanda başka metodlar çıkar. Fikir verin siyahıda başka metodlar var. Görürsünüz mü? Ve burada misal üçün ben B nokta koyanda ise başka metodlar çıkar. Görürsünüz mü? Yani ki obyektin tipine göre məxsusi funksiyalar var. Yani siz A'ya tətbiq etdiyiniz metodları B'ye tətbiq edə bilmirsiniz. Çünkü A başka data tipindədir, B başka data tipindədir. Yani biz özümüz de öz metodlarımızı yarada bilərik. Yani metod ümumiyyətlə nədir? Hər hansı bir obyektdə məxsus olan funksiyadır. Yani elə bir obyekt var ki, onun özünün funksiyaları var. Yani biz bunu orada klaslarda necə izah elədik? Dedik ki, misal üçün, belə bir sadə misal verək. Misal üçün, deyək ki, 4 bucaqlı üçün sahə tapa bilirsiniz, düzdür mü? Amma kub üçün həcm tapa bilirsiniz. 4 bucaqlı üçün həcm tapa bilirsiniz mi? Yox. Deməli, həcm metodu, belə deyək da, ancaq kuba gedir. 4 bucaqlıya getmir. Və bu da onun kimi. Yəni, bu A, misal üçün, belə deyək da, sətir tipli olduğu üçün onun metodları başqadır. Yəni siz ona başqa funksiyalar qrupu tətbiq edə bilirsiniz. Amma bu B23 ədəd olduğu üçün buna da başqa funksiyalar qrupu tətbiq eləmək olur. Və burada daha maraqlısı oldu ki, biz özümüz də öz obyektlərimizi yaradıb onlara da funksiyalar verə bilirik. Və bunu da gələcəkdə biz sizinlə öyrənəcəyik. Yəni klaslarda bunu öyrənəcəyik. Yəni ki, hər hansı bir iş üçün məxsus olan funksiyadır və ya ikinci bir tərif olaraq deyirik ki, funksiya deməli klas içində təyin olunan funksiya, klas nə bilmişsə elə buna fikir verməyin. Klas içində deməli təyin olunan funksiya deməli funksiyaya metod deyirik. Deyirik. Məsələn, yəni ki burada misal üçün bir dənə də buradan bir misal yazaq. Deyək ki A nöqtə misal üçün count misal üçün yaza bilərik və B nöqtə yaza bilərik ki B nöqtə misal üçün conjugate misal üçün bunları yaza bilərik. Biz bunları edə bilirik burada hərəsi üçün ayrı. Və burada bir şey də qeyd edək. Metodlarda ardarda qoşmaq olur. Yəni yazaq ki buradan funksiyalarda olduğu kimi funksiyalar kimi metodları da arda qoşmaq olur. Necə olur? Misal üçün yazırıq ki A nöqtə misal üçün capitalize nöqtə misal üçün lover yazaq. Lover yazısı yoxdur mu? Lover də burada. Misal üçün belə. Yəni burada bir neçəsini ard-arda gördünüz mü? Qoşduq. Yəni funksiyalarda necə etdiksə, metodlarda da onları etdik. Yəni funksiyalarla metodlar oxşardılar. Sadəcə bir dənə fərqi var ki, funksiya hər şeyə istifadə oluna bilir, amma metodlar konkret bir data tipi var ki, yəni özünə məxsus data tipinə istifadə oluna bilir. Məsəl üçün mən Həsənə verə bildiyim metodları məsəl üçün 23-ə verə bilmədim. Niyə? Çünki Həsənin data tipi stringdir, 23-ün data tipi tutaq ki, floatdır belə. Bunu da götürdük, bunu da bu şəkildə götürək buradan və workspace-imizin içərisinə daxil olaq və meton yazmışıq, maraqlıdır, metodu buradan daxil etdik bura. Bunları da qoyduq bu şəkildə. Və biz bugünlük dərsimizi başa çatdırdıq. Əslində, bütün bizə lazım olan hər şeyi bugün ərzində biz öyrəndik. Bir dənə xırda bir şey qalıb, onu da istəyirsiniz deyim, amma inanmıram ki, lazım olsun, amma hər halda lazım ola bilər deyə deyim. Bir neçə datanın eyni anda mənimsədilməsi. Bunu da elə burada sonluqdan yazaq. Yazaq ki, bir neçə datanın eyni anda mənimsədilməsi. Bir neçə datanın eyni anda mənimsədilməsi nədir? Deyirəm ki, misal üçün, A bərabərdir, B bərabərdir, C, o da bərabərdir, tutaq ki, 12. Burada nə olur? Yəni, A-ya, B-ya, C-yə hamısını bir yerdə 12 qiymətini mənimsədirsiniz. Yəni, A da bərabər olur B-yə, B də bərabər olur, C də bərabər olur. Hamısı bərabər olur nəyə? 12-yə. Misal üçün, bunu götürək, playgroundumuzu aparaq və burada bunu bir run elətdirək. Run, vəsələ, vəsələ, hər şeyi alaq. Bu belə. Bir də burada unpacking var. Unpacking haqqında hələlik danışmaq istəmirəm. Çünki siz klas deməkdə listləri falan keçməmsiniz. Unpacking haqqında danışmaq biraz doğru olmaz. Unpacking əslində nədir? Deyirsiniz ki, misal üçün A, B,
virgül C bərabərdir. Bir dənə listin içərisindəki tutaq ki 1, misal üçün 2, bir də 3. Və burada nə olur? Yəni həmin listin içərisindən 1-i, 2-ni, 3-ü götürür hərəsi özünə mənimsəyir. Misal üçün mən yazsam ki print, misal üçün A, misal üçün print deməli B və desəm ki print, misal üçün C və burada da bu A, B, C bərabərdir 12-də. Misal üçün burada yazaq K, burada yazaq L, burada yazaq M. Yani bu şəkildə yazaq. Burada indi görür nə olur? Run dedik. Run. Baxın nə oldu? A götürdü 1-i. Fikir verin. Bax burada baş verdi hamısı 3-cü sətirdə. A götürdü 1-i, B götürdü 2-ni, C də götürdü 3-ü. Yəni bir paketi götürdülər, bölüşdürdülər. Hərəsi öz qiymətini aldı bu şəkildə. Burada isə nə oldu? Misal üçün K L M N üçün yazsam bunu Ctrl C və Ctrl V. Burada bunu dəyişdirib yazsam ki, misal üçün K K belə. Burada bunu yazsam ki, misal üçün L belə. Burada bunu yazsam ki, misal üçün M və proqramı çalışdırsam, yuxarıdan da çalışdırmaq olur bilirsiniz. 12, 12, 12. Niyə? Çünki K-nın qiyməti L, L-in qiyməti M-ə bərabərdir, o da bərabərdir 12. Və bizə bir sual verə bilərsiniz ki, ay müəllim, misal üçün mən bunları belə eləyə bilərəmmi? Yəni, vergülü qoyaram buradan, vergülü qoyaram. Görək, eləyə bilirsinizmi? Run dedik və eləyə bilmirsiniz. Çünki bu, buna uyğun deyil. Yəni, bu, buna uyğundur. Yəni, belə şeyləri hamısını try, expect eləyərək, yəni özünüz səhv eləyə-eləyə, xəta eləyə-eləyə yoxlayın. Ölüm yoxdur. Axırında hər şey əladır. Yəni, çalışın ki, yorulmayın, bezməyin və verdiklərimizin hamısını ardıcıl olaraq işlədin və öyrənməyə çalışın. Belə, düşünürəm ki, bugünkü dərsimizin öhdəsindən gəldik. Planımıza bir daha qayıdaq və bu plandakı hər şeyi biz bugün dərs ərzində nəzərdən keçirdik. Bunlar haqqında danışdıq. Növbət dərsimiz bundan daha maraqlı olacaq və əlinizdəki alətlər gücləndikcə işinizi daha rahat yerinə yetirə biləcəksiniz. Bugünlük bu qədər deyirəm. Videonu bəyənməyi, şərh yazmağı, suallarınızı verməyi yaddan çıxarmayın. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.